Salam vaxtınız xeyir olsun. Realda İnter vaxtda sizinlə mənim Əkamil Eldaroğlu. Real İnter bu dəfə biz balanslaşdırılmış su siyasəti eyni zamanda ölkədə həyata keçirilən meyarativ tədbirləri müzakirə edəcəyik. Qonağım isə Azər Dövlət Su Təsərrüfatı Layihə İnüstruksiyanın direktoru Elbrus Paşevdir. Elbrus bəy, hər vaxtınız xeyir olsun. Hoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Elbrus bəy, ilk olaraq isterdim, ölkədə həyata keçirilən balanslaşdırılmış su siyasəti və meyarativ tədbirlərə toxunmaq və təbii ki, bunların ilkində biz işğaldan azad olunan ərazilərdə həyata keçirilən balanslaşdırılmış su siyasətindən danışaq. Sözsüz, balanslaşdırılmış su siyasəti deyəndə birinci növbədə işğaldan azad olunmuş ərazilərimizdəki su mənbəələri və orada olan suyun miqdarından söhbət gedir. Sözsüz ki, uzun illər, yəni 30 ilə yaxın işğal altında olmuş ərazilərimizdə ə e, bu ölçmələrin aparılması yerinə yetirilməmişdir. Düzdür. Uzun illər, keçmiş illərin su, eee, deməli məlumatlarına istinad etmək də düzgün olmazdı. Bununla əlaqədar olaraq e, ekoloji təbii sərvətlər nazirliyi tərəfindən artıq həmin çaylarımız, yəni su mənbələrimiz üzərində ölçmə cihazlarının yerləşdirilməsinə qərar verilmiş və bu işlərə başlanılmışdır. Sözsüz ki, su haqqında, yəni suyun miqdarı haqqında dəqiq məlumatımız olandan sonra, onun balansını bildikdən sonra ki, nə qədər var və bu suyu hara, nə qədər istifadə etmə haqqında dəqiq müəalicələr yeritmək mümkün olacaqdır. Və bu da bizə imkan verəcək ki, Həmin rayonlarda olan su mənbəələri, həmin ərazı rayonların özünün ərazisini və ətraf əraziləri də su ilə təmin etməkdə bizə nə qədər kömək olacaqdır? Yəni Elbrus müəllim, ümumilikdə son illər dünyada qlobal bir istiləşmə hökmranlığı eləyir. Təbii ki, bu da su qıtlığının yaranmasına öz təsirini göstərir. Belə olan halda ə, iqlim yenilənməsinin ə, tələb etdiyi şərtlər nələrdən ibarətdir? Yəni fərd olaraq biz nələr etməliyik? İqlim, e, deməli, dəyişmələri, qlobal istiləşmə özünü e, çox e, müxtəlif sahələrdə biruzə verir. Bula əsas nədan ibarətdir? Bildiyimiz kimi su, yəni içmir. Dünya, e, deməli, ərazisinin 3/2-si sudan ibarətdir. İstiləşmə olduqda buxarlanma artmalıdır. Həmin buxarlanma su Müəyyən, deməli, böyük bir su dövranından sonra yenidən yerə qayıtmalıdır. Amma çox təəssüflər olsun ki, burada müxtəlifliyə uğrayırıq. Bu nə deməkdir? Yəni Azərbaycan üçün götürəndə. Fikir verirsinizsə, istilə günlərinin sayı həddindən artıq artmışdır. Qarlı günlər demək olar ki, azalmışdır və qar yağımı, yəni hələ çox yüksək dağlıq ərazilərimizdə də dağları, deməli, yağan qarın belə deyək ki, qalınlığı həddindən artıq azdır. Bu ya isti yay günlərinə demək olar ki, tam əriyib qutarlırlar. Ən pis cəhətlərdən biri isə yağan yağışların intensiv olmasıdır. Deməli, bu bizim e, respublikamızda deyil, bir çox artıq ölkələrdə özünü müşahidə edir. Yağan yağışlar həddindən artıq intensiv yağılır. İntensiv yağan yağışlar isə böyük dağıntılara səbəb olur. Bu şəraitdə, bu vəziyyətdə isə bizim əsas məqsədimiz bacardığımız, bacara biləcəyimiz və əldə edə biləcəyimiz nə olmalıdır? Bu suları heç olmasa yığıb saxlamaq. Aha. Qıt günlərdə, suyun az olduğu günlərdə bunlardan istifadə etmək. Bundan ötəri də şükürlər olsun ki, artıq bacardığımız qədər imkanlarımızdan istifadə edirik. Keçən illə müqayisə edəndə Azərbaycanda olan irili xırdalı 136 sonbarlarında bir yerdə götürəndə biz milyard yarımdan artıq su toplaya bilmişik anbarlarımızda müqayisədə. Bu da ki, çox güman ki, bu illər e, keçən illə nisbətən daha e, deməli ili yolə verməyimizə, yüngül yolə verməyimizə səbəb olacaqdır. Əlbəttə e, müəllim su qıtlığından danışıq və xüsusilə mən bir məqama diqqət çəkmək istərdim. Ötən il elə ölkəmizdə su qıtlığı da müşahidə olunmaqdadır. Təbii ki, qlobal istiləşmə bizə də təsir eləyir və bu da öz növbəsində çaylarda suyun azalmasına təsir göstərir, xüsusilə də Kür çayında. Bu il bu istiqamətdə gözləntilərimiz nələrdən ibarətdir? Bildiyiniz kimi, yenə qeyd elədiyim kimi, yəni keçən ilkində o deyir, e, qıtlığın nəzərə alaraq biz e, Mingəçevir su anbarında bacardığımız qədər daha çox su yığmağa müvəffəq olduq. Bu illərim ortalama götürəndə e, deməli e, Mingəçevir su anbarından Kür çayına e, 120, 130 kub su buraxılırdı. Yəni bu günkü gündə Mingəçevir su anbarından e, su elektrik stansiyasına 130 kub su buraxılır və e, daxili çaylarımızın hesabına da hər dəfsə bələdiyyədə 40 kuba yaxın kürə su daxil olur Mingəçevirdən sonra. Surra e, deməli e, stansiyasında ölçmə aparıldı. Dünənki ölçməyə görə desək, hər dəfsə 178 kub kürdə suyumuz var. Bu sözsüz ki, kür üçün çox hazırdır. Əgər biz nəzərə alsaq ki, hələ Mingəç çevirdən aşağı ərazilərdə bizim təchizləmələrayə aid olan e, nasos stansiyalarının gücü hardasa 160 kuba qədərdir, onda siz istəyə bilink ki, bu nə deməkdir? Sadəcə olaraq e, neftçilə və səhləndə problemlər yaşanmasın deyə biz həmin nasos stansiyalarımızı artıq növbəli işlətməyə məcburuq ki, e, bu problemlər yaşanmasın. Suvarmada müəyyən bir problemlərin yaranması gözlənilmə? Suvarmada problemlərin yaranması hələ ki, demək belə deyək də, e, e, taxıl biçini artıq başlayıbdı. Bildiyimiz kimi də taxıl əkimində hə. bu problemlər yaşanmadı. Xüsusilə də kənd təsərrüfatı nazirliyi ilə Belə rəssi istifadə sərfətəsi, Səmcər rəhmətənsiz çox qarşılıqlı o beləlikdə əlaqənin olması. O tələbatçıların e, su tələbatı qrafiklərinin alınması hələ ki bu məsələdə bir problemlərin yaranmasına səbəb olmamışdı. Yəni kiçik problemlər də olan kimi o yerində həll olunur. E, Əlbəttə müəllim itkilər eyni zamanda torpaq kanallarının da vasitəsi ilə həyata keçirir. Yəni kanallar nə qədər torpaq olarsa, yəni torpaq kanallarının çoxluğu su itkisinin artmasına səbəb olur. Hazırda yəni cəmiyyət tərəfindən bu günləri torpaq kanallarının beton kanallarla əvəzlənməsi istiqamətində hansı işlər görülür? Sözsüz ki, bu bizim ən yaralı yerimizdir və su itkilərində də bizim ən böyük itkiyə səbəb olan yerlərimizdir. Bu nəyə gətirib gəlir? Həmin torpaq kanallarının xüsusi ilə e, səbrəbəat, sağlamlığı, imişliyi zonasında olan kanallar var ki, hətta çar Rusiyası dövründə salınmış kanallardır. Bu kanallarda aparılan deməli tədqiqatlar nəticəsində itkilər 40 faizə qədər, bəzən də artıq olur. Xüsusilə e, deməli bu itkilərin qarşısının alınmasından ötürü e, deməli bizim institut tərəfindən hazırlanmış, təqdim olunmuş ə deməli hökumətə təqdim olunmuş cənab, -Cənab prezident tərəfindən çağıran cama salınmış 20-yə yaxın magistral kanal üzərində artıq deməli layihə ə, işlərinin görülməsinə ə, necə deyirlər çağıran verilmişdi. Bunlardan üçünü ə, deməli Qızılar kanalıdır, Yuxarı Zeyxur kanalıdır. Ə, və ə, Şəmkirçay ə, sol sahil Şəmkirçay kanalı. Bunların üzərində artıq, deməli o torpaq kanalların beton üzlü kanallara keçilməsinə, qapalı sistemə keçirilməsi, yəni artıq bu layihəçilərin verəcəyi son qərarlar olacaqdı və bununla da deməli su itkilərinin qarşısının alınması və digər deməli kanalların da artıq o tenderə çıxarılıbdı. Mövcud qanunvericiliyə uyğun olaraq ki onların da artıq layihə sənədləri hazırlanıb və tezliklə də bu məsələyə e, deməli süitlərin qarşısıb alınmalıdır bu bir e, mənalı bu məsələyə biz gəlməliyik. E, vətəndaş olaraq biz bu istiqamətdə hansı işləri görməliyik? Təbii cəmiyyət tərəfindən həyata keçirilən e, layihələr, işləri biz başa düşdük. Torpaq kanallar beton kanallarla əvəzlənməli idi. Amma burada sonuncu olaraq vətəndaşların da üzərinə bir məsuliyyət düşür. Məsuliyyətlərimiz nələrdən ibarətdir? Məsuliyyətimiz ən böyük bir söz nədən ibarətdir? bizim su mənbərlərimizi qorumaq, a, təmiz saxlamaq. Mən inandırıram ki, artıq bu günlərimizdə sizdə artıq marketlərə girəndə bunu hiss edirsiniz. Yaxşı suyun qiyməti artıq yüksək oktanlı benzinin qiymətindən bahadır. Bunu hamımız görürük və bu getdikcə daha da artacaqdır. Ona görə də bir vətəndaş kimi birinci növbədə, birinci növbədə su mənbərlərimizi qorumaq, su mənbərlərimizi təmiz saxlamaq qənaət, qənaət, qənaət. Yəni biz məlum, ə, hər il biz ə, su sahəsinin ölkə prezident tərəfindən hansı dərəcədə, yəni hansı səviyyədə diqqətli olduğunu şahid oluruq və mütəmadi olaraq cənab prezident tərəfindən bu istiqamətdə sərəncamlar ard-arda arda verilir və bu sahənin ə inkişafı istiqamətində işlər həyata keçirilir və xüsusilə də subartizan quyullarının qazılması, istifadəyə verilməsi ilə bağlı e, cənab prezident Əliyev tərəfindən kifayət qədər sərəncamlar verilir və bu istiqamətdə işlər gedir. Sizlər də buna münasibət bildirəcəksiniz. Bu günlərdə ölkə arasındə subartizan quyullarının qazılması, istifadəyə verilməsi yox da köhnələrinin yenil yeniləri ilə əvəzlənməsi istiqamətində hansı işlər həyata keçirilir? Çox şükür, e, deməli bu sahədə bizim təcrübəmiz daha çoxdur. Çünki 2013-cü ildən ilə qədər biz 2643 e, quyunun laihələndirilməsini vermişik. Bu quyuların hamısı cənab prezidentin sərəncamı ilə olmuş quyulardı. Bildiyiniz kimi bu illərimdə cənab prezident tərəfindən respublika ərazisində 200 subartizan quyusunun qazılmasına sərəncam verilmişdir və ayrı-ayrılıqda 15 rayonda 91 E, subpartizan quyusunun qazılmasına da sərəncam yaxın günlərdə çıxıbdı ard-arda. Eee, əvvəlki illərdən fərqli olaraq bu illərin e, bir balaca belə deyək də, e, müvafiq qanunvericilə uyğun olaraq bunların layihələndirilməsi tenderə çıxarılmışdı. Bu ayın axırında həmin tenderdə, yəni lahə, layihəçi təşkilatı e, hər halda müəyyən olunacaqdı və çox güman ki, layihələndirmədən sonra da e, padat işlərinə başlanacaq və e, inanıram ki, hər il olduğu kimi bu illərimdə bizim Səmindər cəmiyyət bu işin ötəsindən şərəflə gələcəkdir. Supartizan quyuları daha çox hansı bölgələrimizə həti edir? Orda qazılması planlaşdırılır. Supartizan quyuları həmişə olduğu kimi daha çox e, o yeraltı su çox olan, yəni e, e, rayonlarımızdadır. Bu Bərdədir, Ağcaqəbədidir, Ağdamdır fizulidir və bu rayonlarda Qax rayonunda gedir nisbətən çoxdur olur. Şəkidə bu rayonlarda bizdə daha çox süvaritsan quyuları qazılır həmişə. Əlbəsə müəllim, suvarmada xüsusilə də torpaq kanallarının lillən təmizlənmə prosesi hansı səviyyədədir? İşlər bu istiqamətdə həyata keçirilirmi? Bu işlər ə, sözsüz ki, ə, olunur, göstərilir. Yəni bu ə, bizim səyyar cəmiyyətin bir növ istismar, ə, deməli, işlərlə aid olan məsələdir. Bu hər il olduğu kimi plana uyğun aparılır. Bu ə, torpaq kanallarının lildən təmizlənməsi bir yandan yaxşıdır ki, suyun sürətinin artırılmasına, yəni lazımi məntəqəyə su vaxtında gedib çatması, digər tərəfdən deməli, yaxşı tərəfi ilə də pis tərəfi də var ki, Müəyyən lillənmədən sonra sızma azalır. Biz onu qazıb təzəldən çıxartdıqdan sonra o, e, deməli, sızma bir az da artmasına səbəb olur. Yəni bax bu torpaq kanallarda e, itkinin əsas məsələsi bundan ibarətdir. Təmizlənməyəndə sürət azalır. Vaxtında məntəqəyə gedib su çatmır. E, təmizləyəndə də e, deməli sızmaları daha çox artırmış oluruq. E, Biz müəmmislərdə e, su anbarları məsələsinə də toxunaq və ə, ölkədə kifayət qədər su anbarları mövcuddur və bunlardan biz mütamad olaraq ə, istifadə edirik. Cari lərzində inşası planlaşdırılan layihəsinə start verilən ə, su anbarları ilə bağlı vəziyyətnə yerdədir. Bildiyiniz kimi cənab prezident tərəfindən 10 su anbarının layihə, deməli texniki iqtisadi əsaslandırılması və layihəsinin hazırlanmasına səlancan verilmişdir. Sözüsü ki, iqtisadi əsaslandırılmasında artıq bu özünü doğruldarsa, həmin e, suanbarlarının tikintisinə də başlanacaqdır. Lakin onu deyim ki, artıq yengicə suanbarı, deməli, layihələndirilmiş, e, dövlət ekspertizasından keçirilmiş və çox kimən ki ola bilsin ki, yeni e, müstəqil ekspertizə təqdim olunmuşdur. Əgər oradan da müsbət rəy olunarsa, ola bilsin ki, ilin axırına qədər onun tikintisi məsələsinə baxılsın. Bundan əlavə Viləşçay suanbarının ikinci növbəsinin layihələndirilməsinin tenderi bitmişdi. Çox güman ki, layihə işlərinə artıq başlanılacaqdır. Sonra daha bir neçə bələdiyyədə o suanbarlarının artıq tenderə çıxarılması məsələsi də qoyulubdu. İnşallah bunlar da olandan sonra çox güman ki, mənə elə gəlir ki, onların elə Onu da belə vacib obyektlərdən biridir. Elbrus məmnuniyyətlə təşəkkür edirəm. Studiyamıza qonaq oldunuz və e, bu istiqamətdə bizimlə həm fikir oldunuz, e, təşəkkür edirəm bir daha sizə. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, realiterdə biz e, ölkəarası səyahət keçirilən memorial və tədbirlər və balanslaşdırılmış su siyasətini müzakirə etdik. Qonağım isə Azər Dövlət Su Təsərrüfatı layihənin üzrə direktoru Elbrus Paşayev idi. Bizdən hal-hazırda bu qədər sizə realizəlməyə davam edirik.